Nəcməddin Sadıqov baş leytinant olan vaxtlarda Qarabağdakı döyüşlərdə iştirak edib. Kanal 13 Musavat.com-a istinadən xəbər verir ki, bu sözləri Milli Məclisin deputatı Siyavuş Novruzov Musavatın canlı yayımında deyib. Siyavuş Novruzov məhkəmə qərarı olmadan Silahlı Qüvvələrin Baş Qərargahının sabiq rəisi Nəcməddin Sadıqovla bağlı ittihamlar barədə heç bir söz deyə bilməyəcəyini qeyd edib. Stat, onun haqqında məhkəmə hökmü olmasa heç birimiz deyə bilmərik ki, rüşvətxordur, korrupsiyonerdir, agentdir, haindir və s. Axı mən hardan bilim? Mən deyə bilmərəm. 3 adam çağırın gəlsinlər, cavab versinlər ki, harada görmüsən onun xainliyini? Cavab verə bilməyəcəklər, deyə Siyavuş Novruzov qeyd edib.